Nə dedin? Səndən söz soruşuram. Nəfəs sən qızındır. Nəfəs mənim qızımdır. Bu... Nə vaxt olub bu? Səndən soruşuram. Mən... Nədilə, sən niyə... Nədilə, mən niyə indi bilirəm bunu? Soruşma, heç nə soruşma. Mədinə, qulaq as mənə. Mən... Mədinə, sən bunu məndən necə gizlədə bilmirsən sən? Hə? Sən kimsən? Sən kimsən ki, sən o uşağın taliyyə ilə oynayırsan? Yəni, sənin yanında dəyərin bu qədərdir ki, sən indiyə qədər mənə bu sözü deməmişsən? Harada deyəydim? Ətub çıxıb getməmişdin? Haradan tapaydım səni? Sən Moskvaya gedəndən sonra öyrəndim ki, hamiləyəm. Fikirləşdim ki, qayıdacaqsan, mən də sənə xəbər verəcəm. Demişdin ki, qayıdacam, hə? Demişdin. Amma qayıtmadın. Haradan tapaydım səni? Harada deyəydim? Mən... Bilirsən, nə qədər ehtiyacım var idi sənə, hə? Bilirsən, həmin günlər sənə nə qədər ehtiyacım var idi? Hər gün gözləyirdim. Amma sən qayıtmırdın. Harada deyəydim sənə? Harada deyəydim? Harada tapaydım səni? Bir dəqiqə deyəm. Mən bütün bu illər boyu bir şeyin hifətini çəkmişəm. Onun hifətini çəkmişəm ki, sənlə bizim uşağımız olmayıb. Amma indi bunu biləndə özümü saxlaya bilmədim. Bağışla mənə. Bağışla. Mədinə, bağışla. Mədinə! Mən elədim. Uşağıma yaxşılıq eləmək istədim. Yaman günə qoydum. Mən elədim. Ay Allah, kəş mən ölərdim. Məcid, kəş mən ölərdim. Ay Allah. Bəsdir. Sus. Ağlamanın dəli yuva parmaq olmur. Sən də günahkarsın. Mən də günahkarım. Sadiqin özü də günahkardır. Amma indi biz güclü olmalıyıq, onun arxasında olmalıyıq. Mən də güc harada? Qalmadı gücüm. Yadındadır, uşaqlığı da necə? Biz əlindən tub yerimək öyrədirdik. Yadındadır. Bir əlindən sən tutardın, bir əlindən mən onun ilk addımlarını sevdərdik. İndi deyilə məliyik, indi deyilə məliyik. Bir əlindən sən tutmalısın, bir əlindən mən onu həyatı qaytırmalıyım, qaytarmalıyım həyatı. Başa düşürsən. O bunu hiss eləməsə ki, biz onun arxasındayıq, o heç vaxt geri dönə bilməz. Biz onu itirə bilərik, başa düşürsən itirə bilərik. Onu görün, biz güclü olmalıyıq. Güclü olmalıyıq. Güclü olmalıyıq biz, güclü.
Hara koymuşsan bu pulları? Neynirsən, Cabir? Pulları axtarıram. Neynəyəcəm? Hara qaçırsan ki? Qoy təminə çıxsın, verəcək də. Hə, indi oturub gözləməliyəm ki, mənim bacım nə vaxt ayrılacaq? Hə? Niyə qışqırsın? Həzəm eləyirəm. Ayıb deyir. Bacın haqqında danışırsan. Bacım haqqında danışıram, hə? Sən də ördün mən türmədə yatanda. Baş beynimi aparırdın ki, ha? Bacım belə, bacım elə. İndi nə oldu sənə? Ha? Niyə dəyişdin? Bacıva bir şey olsa neyəcəksin? Cəhənnəmə olsun. Pulları verin. Hara qoymuş pulları? Cabir, qoy çıxsın, verəcək pulları. Evi dağıtma. Ha, siz başa düşmürsünüz, e? O pullar mənim gələcəyim üçündür. Başa düşdün, mən gələcəyimi o pulların üstündə qurmuşam. Və heç kimə. Eşidirsən? Heç kimə imkan verməm ki, mənim gələcəyimi dağıtsın. Başa düşdürsən məni? Hə? Mən də dilim çıxıb, ha? Həyb yox, mən o pulları tapsam, ha? Səni bir də təxminəni məhv edəcəm. Gələcəyini düşünür. Bəs mənim keçmişim? Bəs mənim keçmişim? Nahaq dedim, Mədinə. Mədinə. Nahaq dedin. Mədinə, bir dəqiqə deyən. Mədinə, bir dəqiqə deyən. Deyən. Ənvər, xahiş edirəm, dalımca gəlmə. Başa düşürəm, səhvim böyükdür. Danışmaq istəmirəm. Mən bu səhvimi düzəltmək üçün qızımın yanında olmalıyam. Nəyəmək istəyirsən ki? Bir dəqiqə. Bundan sonra mən sənə söz verirəm. Bir daha sizi qoyub getməyəcəm. Başa düşmədim, sən nəyəmək istəyirsən? Lazım olanı. Nəfəs evdədir. Sən heç yerə getməyəcəksən, nəfəsi də işlə deməyəcəksən. Nəfəs bunu bilməlidir. Bilməli onun deyil. Haqqı var. Haqqı var onun. Bilsin. Başa düş. Yalanlarla yaşamaq olmur. Mədinə, inan, olmur. Gec tez ona həqiqəti danışmalıyıq. Sən başa düşmürsən, qızım mənə nifrət eləyir. Bunu bilsə daha da çox nifrət eləyəcək. Qoy mənə nifrət eləsin. Mən bunu qəbul eləyirəm. Amma onu da bilirəm ki, gec tez, nə vaxtsa, onun sevgisini qazana biləcəm. Amma indi sakit dursam əlimdəki bu kiçik şans da itib gedəcək. Mənə bax, Ənvər. Sən heç yeri getməyəcəksən, nəfəsə deşən deməyəcəksən. Və salam. Deyəcəm. Dayan görüm! Ənvər! Ənvər! Spartak, qurbanım, saxla. Niyə? Əmim günlə görüşüm. Bir də Sadiqi soruşum da. Əşşi! Spartak, axı Sadiq səni sonmuyor. Əmi! Əmi! Sadiqin yanından gəlirsiniz. Necədir Sadiq? Necə olacaq? Allah sənə lənət eləsin. Bir dəqiqə, sən ailəmizə bədbəxtli getirdin. Hər şey sən elədin, uğursuz. Mən? Bağışlayın mənə. Hələ bir dilin də var danışmağa. Hələ mənə sözlə soruşursan. Allah öldürsün səni. Kaş o təhminə də ayılmasın. Mənim uşağımı zavrımı xəstəxanaya saldırdı. Allah sizə lənət eləsin, hamınıza. Əmi, nə olub Zahra? Əmi, qurban olum. Zahra nə olub? Qəzaya düşüb. Bir dəqiqə başa düşmədim. Təhminən bura nadiyyatı var. Qəzaya düşüblər. Bir yerdə olublar. Gedi. Sən gedə vəmə işin var. Sən hara gəlsən? Ay qız, sənə nə? Sənə nə dəxli var? Hara gedirəm, hara getmirəm?
Get cəhənnəm ol əfə. Elə bilsən bilmirəm. Təhminən yana girsən. Eşdən kimi o nəsə olub qaçırsan yanına. Hayda, hə. Hə, düz tapmışsan, hə. Baba, gedirəm təhminən yanına. Təhminən yana gedirəm də. Sonra. Bəs sən nə bilirdin? Elə bilirdin ki, sənlə evlənəcəm, bütün gün sənin olacaq. Get cəhənnəm ol əfə, mən əsəblərini oynamam. Allah təhminən belasını versin. Təhminən də sən də. Allah belanızı versin. Niyə qapını sındırırsan? Nə olub? Heç nə olacaq? Oğlunuz məni yarı yolda qoydu, getdi. İndi Zaksdan gəlmişik. Yaxşı eləyim. Sən bilmirdin, belə olacaq. Saxlayın elə oğlunuzun tərəfini, düz eləyirsiniz. Bura bax. Səsinin tonunu aşağı sal. Salmayacağım. Nə deyirsən sən? Hə? Nə istəyirsən? Ana! Hə? Ana, burax! Sən qələt eləyərsən. Gedərsən, zivərin yanında səsini qaldırarsan, eşitdin? Sənin üzündən mən bayra çıxa bilmirəm. Deyirlər ki, tərbiyəsin birin gəlin eləmsən. Abırsız! Ana, sən yaraşın. Çəkil! Neyinə deyirəsən? Sus da. Hanı təhminə? Sən burda nə işin? Sual verəm, hə? Təhminə haradadır? Sənin burda nə işin var? Sənin yaşat, bana bu sual! Arat! Sağır, onun başından mürtü kesin ki var! Arat, tez polisə zəng elə! Sağır, lan olur! Gel, gel buradan! Sağır, lan buradan! Yeni, polisə zəng elə! Onun başından mürtü kesin ki ola, sağır! Sən məhv eləyərə! Ata, niyə gəlib görmürsən mən? Mən elə bilirdim, darıxırsan mənim üçün. Görürəm. Nə bilim, yoxu mənim başıma heç kim doldurmur. Özündən soruşarsan da, ata. Ata, gözləməyində sənə zəng edirəm. Buyurun, nə lazım idi? Siz nənəmə nə lazım idi? Anama nəsə olur? Yox, narahat olma, qızım. Başda narahat elədim. Elə bildim, Mədinə evdədir. Yoxdur. Bağışda. Sizdən bir şey xahiş edeyim. Buyur. Onsuz da anamın problemləri çoxdur. Bir də qapıya gəlib qonşuların ağzına salmayın bizi. Yaxşı, qızım. Bir də olmaz. Bağışla. Bağışla məni. Sənə çıx get. Xahiş eləyirəm, çıx get. O mənə heç vaxt ata deməyəcək. Ha?
Əkşi, məncə sən özünü günahla. Mənim sahəmdir, yəni mən ixtisasım hüquqdur. Demək olar ki, vəkiləm. Mən özümü vəziyyətdən çıxardacam, sən özünü günahla. Neysə. Ay, reis! Abraham, mənə gedimdə işim gücüm var, mən getməliyəm axı. Mən yaxınım xəstəxanadadır, gedib dəyməliyəm. Yuma ağzını. Siz səkiyi salma burada, bura polis bölməsində, onu unutma. Eşidin məni? Sparta. Ha. Əsəbləşdirmə məni. Vuracaqsan məni, əsəbləşib nə edəcəksin? Burada vur. Vur. Vur görüm qovun gücünü, o! Vur. Hava, sən baba, busan sən. Qorxaqsan sən. Hop, bax, bax. Res, bax! Bax, görürsünüz. Res, bax, görürsünüz. Hələ qal. Sən nə? Qal burada, ağlım gəlsin. Başla. Thank you.
Ay güzel çocuk gibi. Mənim dən xəstəxana yapar. Gəl, əşyaları götürə, birinci evə get sonra. Hikmət, mənim dən xəstəxana yapar. Zahur, bir dəfə mənə qulaq as, bir üst başıma bax, nə gündəsən. Ay, vay, vay, vay. Nəzək? Sən də baxlar. Nələ sevindim. Nəyəsə, mən gedirəm xəstəxanaya. Orada görüşərik. Gül dalar, səyətdən çıxmasın, yaxşı ver ki. Sağ ol, sağ ol. Reis, reis, reis. Reis, bir batik, sağ ol. Spartak, sən get. Gedirəm. Amma qoy bilsin. Bu belə qalmayacaq, Zahur. Bu belə qalmayacaq. Gedirəm. Gül almaq yaddan çıxmasın. Zahur, bilirsən ki, o bilə-bilə edir. Biz hələ bir bölmədən çıxaq. Yaxşı. Gə gedək, əşyaları götürək, çıxaq. Gəl. Dünən o gəlmişdi. Ənvər. Niyə gəlmişdi? Nə bilim. Heç nə demədi. Özünü bir qəribə apardı. Həm də niyə soruşursan ki, niyə görə gəlmişdi? Göy bilmirsən kimə görə gəlmişdi? Sənə görə gəlmişdi də. Xoşum gəlmir ona. Qızım. Eləmə. Hər şeyin öz yaşı var. Niyə utanırsan ki məndən? Neynəmişəm mən? Ayrılmışam. Ayrılmışam, gəlib oturmuşam evimdə də. Burada utanmalı nə var ki? Bilirsən nə qədər gözləmişəm səni? Hə? Heç bilirsən həyatımda nə qədər boşluq olub. Amma heç kimim olmayıb. Buna görə utanırsan məndən? Hə? Sən məni başa düşmürsən. Sən məni başa düşürsən ki? Mən hər addımımda səni fikirləşirəm. Elə dünən. Lap yaxşı deyirsən ki, hər şeyin öz yaşı var, hə? Çox yaxşı, mən razıyam səndən. Bax, de görüm, yaşamaq üçün hansı yaş geç sayılır, hə? De görüm, de. Yaşın üstünə yaş gəlirsə mütləq həyatdan uzaqlaşmaq lazımdır. Mütləq aparıb özümüzü qəbrə soxmalıyıq. Yoxsa həyatdan bərk-bərk yapışmalıyıq. Bilirsən, nə qədər qurbanlar veririk bu həyatda. Nə boyda sınaqlardan keçirik, ağrılı acılı günlərimiz olur. Nələr yaşayırıq bilirsən? Nəyə görə hamısını eləyirik bunların? Cəmaat nə deyər? Yaşma yaraşma sözlərini işitmək üçün eləyirik. Həyatı geri acıları ilə sevək. Yoxsa heç vaxt xoşbaxt ola bilmərik. Heç vaxt. Thank you.
Bala, ne olur. He? Haradaydın? Bütün gece eve gelmem sen. İşe geçtiydi. Kız, sen ne vaxtdan benim işlerime karışmadın sana? Gelmemişim, böyle yaxşı eləmişim. Sonra? Yaxşı eləmişim. Təminən yandaydın, hə? Günlər. Günlər, səni boğaram. Günlər, səni boğaram. Önündə qalır. Mənim əsəblərimlə qal, oynama. Eşitdin? Ağıllı ol, Günlər. Danışma, fikir ver. Az qalıb. Səni rədd edim bu evdən, sən də baxa. Sən ondansa ged o qəbərən əmin oğlun dərdin çək. Hələ bilinmir, sağ qalacaq yoxsa yox. Nəslimizdə bir dənə ağıllı adam yox deyə, bir dənə əqidən adam yox deyə. Hamımız şəxsiyyətsizcə, hamımız. Nə olub, Zahra? Nə olub, Zahra? Təxminənə qazaya düşüblər. Hələ bilinmir, sağ qalacaq yoxsa yox. Doğrudan? Narahat olmayın. İt ölər, amma o ölməz. Hələ az da onlara. Aa, ne deyən musunuz? Bəs gedin də, qoşalaşın gedin. Gedin görə sağdı yoxsa yox. Gedin də. Get də! Cəhənnəm olsun da burda. Cəhənnəm ol burda! Nə oldu, öldü? O ifritə. Sadiqin yolun gedir sənə. Bezmişim əl özdən. Sadiqin səhvlərini təkrar edirsən. Kaş elə onun yolunu gedə biləydim. Sadiqin həyatını dağıtdın. İndi mənim həyatımı dağıtmaq istəyirsən? Bunu gördüm, mənim həyatıma qarışma. Yaxşı? Qarışma. Gözünün şorpasını tökdün də. Qoy rədd olsunlar. İkisi də ölmədi ki, canım qutarsın. Nə deyim? Sən qədri bilməyən ölsün elə. Hara gedirsən? Sənlə nəmay qız, hara gedirsən? İşim var, ana, işim var. Bilirəm, işim var. Hara? Ana, xayiş edirəm, bırak olma. Evə getməlisən?
Qulağız. Mən səni çox gözəl başa düşürəm. Bütün gecəni də elə burada onu fikirləşmişəm. Bilirəm, heç nəyə geri qaytarmaq olmaz, amma... Nəysə, mən nəfəsə heç nə demədim. İstədim, amma deyə bilmədim. Amma mütləq deyəcəm. Nə vaxtsa deyəcəm. Nə vaxtsa? Sən nə istəyirsən, nə istəyirsən ki, mən 22 il gizlətdiyim, sən bir saniyənin içində deyəsən, ona da zərbə olsun. Mən necə eləyəm, ha? Mən bilmirəm necə eləyəsən. Bilsəm, deyərəm də. Yəqin, biraz vaxt lazımdır. Vaxt. Vaxt. Mən bu qədər boşu-boşuna vaxt itirmişəm həyatımda. İndi də ən vacibini gözləyirəm. Ağlama. Ağlama mənim nəfəsim, ağlama. Bilirəm ki, məni eşidirsən. Kür tərsliyin səni nə vəziyyətə gətirib çıxardı? Lazım idi sənə? Hə? Axı, Sahur səndə nə görüb? Neyinə vurulub axı? Məndən gözəlsən. Geri aramıza girməzdi. İndi də belə olmazdı. Eşidirsən, aramıza girməməliydin. İsti qurban verəsən. Başa düşmədin ki, mən Zahra görə ölümə də gedərəm. Öldürərəm də.